bir ifaçının, bir müğənninin, bax, bu açıq-saçıq şəkillərdir, daha sonra biraz fərqli də yanaşmasıdır. Onun sənətinə təsiri var mı, göstərir mi özünü, bax, bu dediyim şəkillər, videoroliklər? Təsir göstərir və hətta mən deyə bilərəm ki, açıq-saçıq şəkilləri paylaşılanda o ən böyük baxış sayı yığır. Yəni, yenə deyirəm ki, məndən asılı deyil. Yəni, dünya belə qurulub yəqin ki. Amma yenə də bir yeni klipdə bəlkə olacaq biraz açıq-saçıq, amma o qədər də yox. Yəni, biz biraz fərqli olmaq istəyirik. Yəni, deməsinlər ki, yenə deyilər açıq-saçıq eləyib. Biz ilə fərqli nəsə eləyək. Məqsədə uyğun və mövzə uyğun. Yəni, mən çalışıram bütün mahnıları yenə də hələ belə çıxartmamaq. Hər bir mahnının bir məqsədi var, mövzu var. Yəni, biz o fikirləşirik onu çıxardanda. Və açıq-saçıq şəkillər əl uyğun olsa, mövzu uyğun olsa. Çox doğru cavab. Və biz onu istifadə edəcəyik. Amma siz görürsünüz, mən bugün qapalı giymişim. Yəni, məncə hər şey yeri olmalıdır. Və biz çalışır onu yersiz eləməyək. Və yəni, axırıncı vaxtda siz yenə də görürsünüz ki, o qədər açıq-saçıq şəkillər biz eləmirik. Amma yenə də bəlkə edəcək. Yəni, yenə deyirik ki, biz həyatı yaşayırıq, da belə deyək. Həyatı yaşayırıq, çalışırıq, keyfiyyətli musiqi eləyək. Yenə də trendə yox, amma dünyanın nəbzinə uyğun eləyək hansısa şeylər. Çalışırıq, yəni, orada arxada qalmayaq, biz də nəsə eləyək mütləq. Çünki bu bizim həyatımızdır və yenə də həyat dəyişir, mahnılar dəyişir, hər şey dəyişir. Biz də çalışırıq dəyişməyə, yəni. Və məncə çox sıxmaq lazım deyil özünü, çünki yenə də həyat bir dənədir. Hər şeydən xəz almaq lazımdır. Və yəni, heç neyin dalınca qaçmaq lazım deyil məncə. O özü gəlib səni tapacaq. O səni tapacaq və necə edilər ki, səni tapacaq, özü hər şeyi sənə verəcəklər. Eynən. Və mən belə yaşayırım həyatımı və gəlib tapılır, verirlər.